Aziz emektaşım Cənab Hisari, bugün bizimle birlikte. Salam Cənab Hisari. Salam, hoş geldik. Buraları belə doldurubsuz. Necəsiz? Salamat olasın, siz nədirsiniz? Mən yaxşıyam, siz de yaxşısınız. Hoş gördük ayağınızı. Mən de salamat rica edirəm sizin xidmətinizə, Ağacağlanın xidmətinə, Xamu Səbinin xidmətinə, aziz tamaşaçıların xidmətinə, dünyanın ən gözəlləri mən aziz tamaşaçıların xidmətinə arz edirəm. Bəli. Bəli, bu günləri də xidmətinizə arz edeyim ki, bugünkü yeməyimiz bir rahat yeməkdir. Bəli. Ki, azizlər, fikir edirəm, çoxu bu yeməklə aşinadılar da, tanışdılar. Bəli. Xoş, bugünkü ilə mənlə təcrübə eləyək də bu günlə. Bəli, görək ki, sizdən necə öyrənəcəyik bu yeməyi. Yeməkimiz ki, rişdə aşıdır da, biz öz deməyimizdə, öz dilimizdə. Bəli, rişdə aşı, yaparsan demişkən aşı rişdə. Aşı rişdə. Bəli. Onlar mavad ki, lazımdır. Bəli. Lobya çitidir, 250 gram. Qırmızı lobya da olar. Qırmızı lobya bir acı rəngi çıxar. Rəngi çıxar. Bir də qabığı qalın olduğu üçün mənim xoşum gəlmir qırmızı lobyadan. Qabığı çox qalın. Çiti bundan yaxşı olar xanımın səbəbi. Bəzi insanlar da qırmızını sevirlər. Məsələn, çitini daha ağır olduğunu deyirlər. Amma çiti lobyadır. Bəli, mərcimiz vardı. 300 qram mərcimiz vardı. Təqribən 250 qram noxudumuz vardı. 3 dənə soğanımız vardı. Bir butə sarımsağımız vardı. Bir baş sarımsağımız var. Xan Musəvinin o söylediği de. Bəli. Elbette mənim de xanımın özü evde söylediğinden ki, o bayramıya da baxırla salam arz edilem xidmətlerine. Biz de salam deyirik. Biz de salam deyirik. Bəd, nənamız vardı nənə dağı, soğanla ki nənə dağı da qızarmış ama da. Və əsas göyərtimiz, göyərtilərimiz nədir? Göyərtilərimiz tərədi. Çavar. İspinacıdır. İspanaq. Bəd, cəhfəridir. Bəli. Bəd, bu 3-4 dənədir qatışıq, hala bəzi adamlar... Gişniş də olsa daha yaxşı. Gişniş qatarlar, bəzi adam şivir qatarlar. Ətirli olur onlar. Əlbəttə, o həvəslər olsun ki, gişniş qatmayla və acı eləyər, amma qatma çox yaxşı olar. Amma ətirli eləyir. Bir də ki, əriştəmiz var. Əriştəmiz vardı. Qurudumuz vardı. Toğumuz vardı ki, burada qabaqdan qaynatmışıq. Toğun. Toğun eləmişəm qaynatlı. Ətin ayırmışam, iskeletin qoymuşam qabaqda qaynayıbdır. Onun suyunu yatırmışam bura. İndi də ki, qabaqdan qoymuşam, burada özü üçün qaynır. Ərz edeyim xidmətinizə, sarımsaqdan. Sarımsağı bir şey deyim, o nəzirlərdə ki, sarımsaq tökülə, o sarımsağı göyün əgər tökələ, çox ləzzətli olur. Onun göyü, vaxən, göyü bu göyərtilərlə gedir, həmin dedim, qatala, əgər tökələ. Bəli, tökələ, bununla da tökələ, amma ondan da tökələ. Ondan da əlavə eləyələr. Qurd eləyələ tökələ, çox yeməli o. Çox gözəl. Ətirli eləyələr. Xob, əvvəli işi görəcəyik, nə eləyəcəyik, biz bu hububatımızı tökəcəyik. Siz pişiribsiniz paxlalılarımızı. Mən pişirmişəm qabaqdan. Lobiyanı da, mərcməyi də yaxşı. İndi orada fəqət bizim ət suyumuz ya toyuq suyumuz, bəziləri qələm suyu tökürlər, odur, onun içərisinə paxlalıları tökür, elə deyil. Allah bəzədən xalis su da tökür, amma xalis su tökməkdən duzunu anladığından gərək dad deyil ya, amma buna çatmaz. Bəli. Bu çox yeməli qələm ki, tökələr çox yeməli tər eləyər, ya eləyə bilərlə toğun əyağı vardı, nə deyirlər, onu əyağı, onu yalarlar, qabaqdan qaynadırlar, amma ətin tökməyələr. Amma ətini yox, sadəcə suyuyla. Ya hər birini oldu, ətin ona tökmək lazımdır. Çox ətin tökməklə ayrı tərif olar, baş rişlədən çıxar eşkə. Başqa bir şey olur onda. Yaxşı, mərcməyi də tökəcəyəm. Sonra mərcməyi tökəcəyəm. Və noxud. Bir acı qaynayandan sonra noxudun onu. Bir acı qaynayandan sonra bu lobiyamı izah edəcəm. Bir acı qaynasın. Cənab Hesara, üzr istəyirəm. Onları qabaqcadan pişiribsiz, elədir. Mən bunları buyurdum xidmətinizə. Nəzdik ki, 1 saat 45 dəqiqə pişirmişəm qabaqdan. Xam da töksün, zaman çox aparar. Çünki burada zamanımız yoxdur. Biz istəmirik da, axır bərinamamızda yeməyimiz əlimizdən çıxmıyor. Ona görə mən həmişə pişirir gətirirəm. Bir saat qabaqdan gəlir bunu pişirəsən, əlbəttə bir gün qabaqdan əgər isladasan, çox yaxşıdır. Bunun nəfqi ki, var, o nəfqin içindən tutmaq lazımdır. Yiyəndən sonra çox, çox hububatdır, əziyyət eləməyə. Çox sarımsaq da qaçışır, əziyyətimizi eləməyə bizi. Allah sizi var eləsin, sağ olasın, vaqən. Sarımsaqımızı əzdik. Bəli, sarımsaqlarımızı ləh elədik. Soğanımızı da ki, qabaqdan qızardırdı. Qızartmışdınız bir daha. Xamcam, sarımsaqımın yarısını xam xurd elədim, töktüm o hububatın o noxullu biyən ilə pişir. Mən onu sevirəm.
Ona varam, çünki iyi gedir o halda. Yaxşı da pişəndə o sarımsaq da, deməli aşırı qaşığa çıxanda çox gözəl olur. Allah çox şükür ki, o bir dənən çox olsun. Xamın söymüşsən. Yox, biraz rahatsız oluram. Mənim bir mədə xəstəliyim var. Xo, mən də, xo, sənə görə həmini ona tökdüm. Bunu da bir az da qızardacıyam. Soğanım kəllən orada qızarılır, nə eləyim? Bu sarımsağımın da yarısını eləyib, gətirib bununla. Və soğanımızı da qızardırsınız. Qızardır. Lap gözəl. Xomca, mənim aşlarımı yəni yiyən olmaz sonra tərif etməyəm. Yəni deyirsiniz ki, yani, ölünü dirildən. Əhsən, əhsən. Amma əziz tamaşaçılarımız ekranda resepti görürlər. Çoxlu yeməklərim özürdür. Bəli. Biz də bunu danmırıq. Hər zaman biz etiraf edirik buna. Əziz tamaşaçılarımız ekranda resepti də gördünüz və ümid edirəm ki, nöqtə götürübsünüz. Cənab Əsarib, biz Hacağa ilə söhbət elədiyimiz əsnada siz lobyalar da əlavə elədiniz, göyərtilərimiz də əlavə elədiniz, eləcə də sarımsağını da. Lobyanı niyə testlər əlavə eləmədim? Lobya pişməklə onun qabığı soyulmayıb birdir. Bəli. Xoş, əzizlərə də mən bu pişnadım budur ki, lobyanı bir zaman versinlər, sonra onu əlavə eləsinlər. Sonra onu pişməklə, qabığı asılmaqla lobya iki tikə olub. Bəs iki tikə olandan da, əgər biz zaman çox pişən, nə eləyəcək? Asılacaq. Bəli, diziləcək. Mərcimizin açılmağı evi yoxdur. Bəli, amma lobyanın açılmağı yoxdur, yaxşıdır. Noxudanın lobya qaşığa gəlməkdə həttimi lazımdır. İndi aşımızın rişləsini nə zaman tökəcəksiniz? Daha doğrusu, ərişləni nə zaman əlavə edəcəksiniz? 5-10 dəqiqə eləyəndən sonra rişlələrini əlavə edəcəyəm. Yəni bizim o göyərtilərimiz biraz pişsin, sonra pişəndən sonra nə edir? Rişlələrimi vəsətdən xırdalacağım. Yəni iki tikə edəcəyəm. Böləndən sonra əlavə edəcəyəm. Bir 10 dəqiqə bir rufqalandan sonra altını söndürəcəyəm, xamışlayacağım. Xamışlayandan sonra nə edib? Bir 10 dəqiqə bir rufda lazımdır ki, qala bir özün nə edə? Cənab Əsarə, o zaman siz qurudunu qaynarkən içinə tökməyəcəksiniz. Qurudundan da içinə tökək behtərdir. Bəli, mən deyilə onu istəyirəm. Görəm ki, qurudu hansı mərhələ tökəcəksiniz. Xoşum gəldi ki, bu dənəndə mənim yadıma. Çoxlu zamanlar, hələ həmin sözünü danışırdım, xanım Musavidə bizlə ki, gəlir kömək edir. Bu bir şeylər ki, mənim yadımdan çıxır. Mənə söz quş edilir. Xayiş edirəm. Olursa, bəli, qurudur işlədən qurudumu, sonra. Qurudumu nə eləyim? Yarısını yenə ona əlavə edəcəm. Yarısını da təzin eləmək için, göstərliliği için onu saxlayacağım. Amma xob, əlavə eləməyi fəqat havasları olsun, çox qurudur. Əzizlər ki, şəhrisanlarda, yəkətlərdə onu qurudurlar, bir duz vırırlar, çox xarab olmuyor. Bəli. Havasları olar ki, duzlu olmasın. Yəni, biz aşımıza duz əlavə eləməyək. Əgər bu toğuq ki, qabaqdan toğun dedim, sonra çox duz, sarı kök, vururuq ona. Qırmızı biber, soğut əlavə elirlər, duzu da vardır, ona görə havasları olsun. Kəşkün havasını saxlasınlar, qurudun havasını saxlasınlar ki, qurudlar duzlu olsa, o aşlarının çox duzlu olmasına gətirib çıxara bilər. Xox, indi bu soğanım da, bir acca da soğanımla bunu əlavə eləyəcəyəm. Bəli. Bir acca qəyindən sonra rişləmi əlavə eləyib, nə eləyib, onu təzir olacaq ki, yerinə düşsün, ta yemək zamanı. Əgər fürsət versə, mən Hacağanı, xanma səbirini sizin xidmətinizə gətirəcəyik. Hacağan mütləq dadacaq və qiymət verəcək sizə. Həsmən bizə bir qiymət lazımdır. Bəli. Görək biz nə vəzdiyyətdir. Sağ olun, əllərinizə sağlıq, Allah qüvvət versin sizə. Cənab-ı Sari, aşımız qaynayır. Bəli. Çox gözəl. Xanmıcam, sözündən də minnətdarım, vağın ki, mənim yadımdan çıxmamışam, söz əzizlərə. Eylam elədiniz. Olar sizə məşqələrin çoxluğundan. Valla çox. Olar yadımdan çox. Çox. Zaman zaman özümüzdə, evdə bir yemək pişirəndə duz sayadımızdan çıxır. Məhzun Hacağal xanımları tərif edir. Amma xanımlar bizi bir iş görürlər ki, hamı şeyimiz yadımızdan çıxır. Yox, elə deyil. Elə deyil, mən bilirəm ki, Hacağa... Xanımlar əzizdir, amma bu belə tərifli. Yox, yox, elə deyil. Xanımların boynuna salmayım. Burada siz yadınızdan çıxıbdır. Cənab Əsarib, indi hazırdır, çəkmək istəyirsiniz bunu. İndi mən rişlələri də əlavə elədim. Nə elədim? Bəli, qəşəlikdə var, rişlələri də içində pişibdir. Bundan da çox pişmək lazımdır, çox əgə pişə, rişləmizi də... Rişləmiz açılar. Mən də ocağımın da altını söndürmüşəm, yıxılmışlamışam. Rişlədən sonra da qurudu əlavə elədiniz. Bə, onu da... İndi yenə təzdən bu qabım ki, burada vardı, buna çəkəcəyəm. Bəli. Yenə də qurudunan, bunlar ki, yarısını saxlamışam.